Yani her birini hamısını meydana çıxarmayıb onda deyə bilərik. Yəni anonsu verildi kimi tükənməyib. Əgər mən sizinlə bugün ekranda konuşuramsa, bu deməkdir ki, Rusiyanın bütün rezervi, hələ özür istəyirəm, söhbət 18 yaşından 55 yaşına kimi deməli, vətəndaşlardan gedir. Yəni, əgər özür istəyirəm, biz bugün sizinlə bu məsələləri, belə deyək, ekrandan müzakirə edə bilirsə, deməli, nə formula dəyişib, nə ölkənin bütün rezervi, resursu istifadə olunub. Hələlik bu ölkənin Moskvası, Sankt-Peterburgu bu müharibəni bir o qədər hiss etmir. Müharibəni hiss edən əsasən datasyon regionlardır ki, oradan əskərləri, hərbi təcrübəsi olan insanları səfərbərliyə qatıblar və onlar hazırda öz mükəlləfiyyətlərini yerinə yetirirlər. Moskva, Sankt-Peterburg şəhərlərdə bu müharibə adı havasını ancaq təbliğatdan başa düşmək olar. Belə şəhərdə hələ heç nə dəyişməyib. Və bir də ki, bu müharibə havası sərhədyanı regionlarda hiss olunur. Bilirsiniz, 10'a yaxın Rusiyanın subyektində deməli, bu vəziyyət elan olunub, orada hiss edilir. Acı o ölkənin ümumi ölkədə yox, ölkə böyükdür və onun mərkəzində, onun şərqində bu hiss olunmur. Meydanda nə qədər güclüsənsə, masada da o qədər güclüsən. Belə olacağı təqdirdə, əgər martda Ukrayna tərəfi müəyyən irəliləyişlər əldə edilərsə, tərəflər masaya oturma ehtimalı nə qədərdir, Anar bəy? Bilirsiniz, Rusiyada artıq Müdafiə Nazirliyinin binasının üzərinə hava hücumundan müdafiə sistemləri çıxarıblar. Rusiyanın 12 subyektində deməli, fəvqəladə vəziyyət elan ediblər. Rusiya regionlarında biz dünya ilə vuruşuruq təbliğatı hər gün gedir. Bütün bunlardan əlavə Rusiya artıq öz əhalisini tamamilə bu proseslərə cəlb etmək təbliğatını aparır. Və bu nə deməkdir? O deməkdir ki, Ukraynanın deməli, ərazisinə onsuz da bu çox azğın bir xüsusi əməliyyatdır. Mən düşünürəm ki, Ukrayna ərazisində hələ çox yaşayış məntəqələri, əfsuslar olsun ki, zərər və zərbə görəcək və Rusiyanın özündə bu zərbələrin nəticələri əks oluna bilər. Başqa sözlə, mən düşünürəm, 23-cü ildə bu müharibə hətta Rusiya ərazisinə keçə bilər. Və bu müharibə Rusiya deməli ki, bu ölkədə xüsusi əməliyyatdan müharibə formuna keçmək üçün çox əlverişli bir şərait yaranır. Bu da o deməkdir ki, Rusiya tam resursunla bu müharibəyə girərsə, Ukrayna bunun qarşısında çox çətinliklə tab gətirəcək. Bu, böyük insan itkilərinə səbəb olacaq. Bu, müəyyən şəhərlərin alınmasına səbəb olacaq. Bilirsiniz, gəlin unutmayaq ki, SSR-i və Rusiya böyük müharibələrdə həmişə böyük resursları qurban verməklə qalib gəlib. Mən bir faktı qeyd etmək istəyirəm. Təkcə Berlin əməliyyatına görə 1 milyon sovet əsgəri həlak olub. 1 milyon. Ona görə bu daha da azğın bir prosesə çevriləcək. Daha çox insan ölümünə gətirib çıxaracaq. Və məsələnin taliyi asıdır. Rus və Ukrayna əsgərinin süngüsündən. Kim daha güclüdür, o da qələbə qazanacaq. Bu artıq bunlardan biz bunu ancaq fərz edə bilərik.